Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Ve aleyküm selam. Allah kardeşine razı olsun yani şuna böyle. Ben çağırıp faydalanmak için ve Allah subhanahu ve teala istirem ki yani bizi faydalanlardan etsin arkadaşlar. Amin. İlk növbede bu nasihatler yani özüme aitti. Yani soram her birinize. Belə ki, yəni çalışıram daim, yəni harda mühüm məsələlər var və ümumiyyətlə cəmaatın harda hamımızın nəyə ehtiyacı var. Yəni onlardan söhbət eləyək ki, hətta faydalı olsun həyatımızda. Yoxsa yəni yersiz söhbətlər eləyəndə və ya aid olmayan söhbətlər eləyəndə görsən, yəni şeytan unutdurur. Bu gün qulaq asırsan, bir saatdan sonra yaddan çıxır. Lakin faydalı, yəni yerində olanda Allah təbarək və təala hər dəm bəzən bərəkət verir insanın, yəni kim ki danışır onların danışığına. Və xatırladım, yəni ilk növbədə, yəni ixlas çox mühümdür, yəni həyatımızda. Yəni ixlas, yəni ixlaslı olmaq, yəni niyyəti düzəltmək çox mühümdür həqiqətən. Yəni bu saat günümüzdə məşğul olmalıyıq ən çox niyyətlərimizi düzəltməklə. Günü-gündən niyyətlər düzəltməklə, niyyətimizi düzəltməliyik ki, Allah təala əməllərimizi faydalı eləsin. Çünki baxsaq sələflər həyatına yəni, təəccüblü şeylər görərdik bu niyyət baxımından. Misal üçün, bəzilər olub, misal üçün, İbn-i Sirin, Rahimahullah, Həsən Rübasqa öləndə gedib cənazəsində iştirak eləmir. Yəni, soruşurlar ki, niyə? Deyir ki, hələ niyyətimi düzəldəməmişəm. Gedim, onun cənazəsində iştirak eləyim. Ona görə bu çox mühümdür. Və ya başqasından soruşurlar ki, sən filan əməlləri edirsən mi həyatında? Deyir ki, gözləyirəm. Allah Taala təmiz niyyət verəndə edəcəm deyir. Yəni baxırsan ki, həyatına, yəni nəyin dərdin çəkilir? Niyyətin düz olmasına. Yəni onlar həqiqətən yəni mahiyyətinə varmışdı ki, yəni, niyyətsiz olsa, ixtlassız olsa artıq fayda verməyəcək. Və yəni, məsəl üçün Sufyan Sovri deyir ki, əgər bir qardaşını yemək məclisinə çağırsan və yemək məclisində çağırmaq niyyətin olmasa, söz kimi çağırsan, və o gəlib məclisdən yisə, iki günah daşıyırsan, deyir. Yeməsə, bir günah. Yəni, birinci Allah dəvə görə, ikincisi də ki, yəni, qardaşım istəmə, ikrah halı var səndə, çağırırsan. Ona görə niyyət mühümdür. Yəni, insan mütləq bilməlidir ki, yəni, ixlas əməlində olmasa, elə bir ki, Allah qorusun, 20 il ibadət edirsən, sonda qiyamət günü gəlirsən, heç nə yoxdur. Heç nə. Yəni, niyyət olmasa, heç nə yoxdur. Ona görə sələflər deyir ki, yəni əməl niyyətdə əməldə niyyət, bəzən niyyət əməli dağ boyda eləyir. Yəni kiçik bir əməldir, iki rükət namaz. Görsən dağ boyda eləyib savabını. Və məsəl üçün dağ boyda əməli niyyət toz dənəciyinə çevirir. Mol. Ona görə yəni sələflər deyirlər ki, yəni ola bilər yəni insan iki rükət namaz qılsın və digəri 100 rükət namaz qılsın. O bu iki rükət qıldığı namaz Allah yanında 100 rükətdən daha böyük olsun. Baxsan, zahirən bu 100 rükət qıl, bu çox olmalıdır. Amma onu çox eləyən niyyət olur. Ona görə deyirdilər ki, Mə səbəqəkum əbə bəkrin bi kətrəti salətin və ləsiyyəm. Abu Bakr sizi çox namaz qıldığına görə, çox oruç tutduğuna görə qabaqlamamışdır. Yəni, Abu Bakr sizi qəlbində olan imanına görə qabaqlamışdır. Yəni, Abu Bakr radiyalarının çox namaz qılır deyə üstün olmadı həyatda. Çox oruc tutduğuna görə üstün olmamışdır. Abu Bakr deyir, radiyallahu anh, o qəlbində olan yəqinliyinə görə, təvəkkülünə görə, yəni qəlb əməllərinə görə qabaqlamışdı hamısını. Bütün sahabələri və bütün insanları yer üzündə. Ona görə yəni, sələflər çox mühüm məsələlərin olduğu üçün onların həyatında bu qəribə bir şeydir, ixlas. Yəni, ixlas tərifində müxtəlif şeylər deyiblər, qardaşlar. Yəni, ixlas necə olur? Yəni, necə əlamətlər var, necə bilə bilərəm ki, ixlaslısan? Deyiblər ki, bəzi alimlər, günahları da gizlətdiyin kimi, savabları da gizlətmək ixlasdır. Günahları da gizlət. Yəni, günahları hamımız gizlədirik. Heç kim aşkar eləmir ki, gəlib danışmır ki, günahını falan günah eləmir ki. Eyni şey savab əməllərdə olsa, o artıq sənin ixlasına dəlalət edir. Bu ixlasın bəzi alimlərin verdiyi tərifidir. Və misal üçün, sələflər olub, onlar ixlası tək Allahın bilməyi, görməyi ilə bəs etdiyini deyirdilər. Məsəl üçün, bəzilər o deyir ki, mən bütün insanlardan gizlətmişdim əməlimi. Bütün insanlardan.
qalmışdı iki mələk. Hansı ki sağda, solda yazırlar, pisliyi və yaxşılıqları yazan mələklər deyib, onlardan gizlədən bildim deyib. Əgər bacarsaydım, ondan da gizlədim, ondan da gizlədərdim deyib. Yəni, bütün insanlardan gizlədmişdi, tək Allah Taalanın görməsi, bilməsi ilə kifayətlənirdi. Və misal üçün, olub sələflərdən işitmişsiniz, deyib, misal 20 il evində oruç tutur, öz zövcəsi, yaxın zövcəsi bilmir 20 il. Amma indi görürsən ki, sən də bilirsən, mən də bilirəm. Ümmət bilir onu bu əməlli. Yəni, lakin incəlik haradadır, qardaşlar? Yəni, o özü gizlədirdi. Lakin öləndən sonra Allah Taala açır bunu. Ona görə alimlər deyir ki, kim nə qədər əməlini gizlətsə, Allah Taala onu bir o qədər açacaq. Yəni, biri var Allah açsın, biri var sən özün bilə-bilə gəlib deyəsən, qardaş, bugün oruc uydum. Özün açırsan, nafilə oruclarını və misal üçün nafilə ibadət. Və sələflərdən biri deyir ki, hansısa tabin deyir, 20 il xidmət elədim, fərz namazlarından başqa namaz qılan görmədim. Deyir, cümə namazından başqa. Yəni, cümə də fərz, zöhür əvəz edir deyə, artıq cümə də fərz hökmündə olur. Yəni, bu adam yəni, sünnə namazlarını, nafilə namazlarını qılmırdı cəmaat içərisində. Yəni, gizlədirdi. Ona görə bu çox mühümdür. Yəni, insanın ixlasına baxması, niyyətini düzəltməsi çox mühümdür. Yəni, əgər bir əməldə ki, niyyət pis olsa, artıq o əməl çıxmasa yaxşıdır. Əməl çıxmasa, yəni niyyətsiz əməl çıxsa, ixlassız əməl çıxsa, yəni qiyamət üçün fayda verməyəcək. Və ya sonra daha vacib olan, yəni hansı ki, yəni Allah Taalanın məhəbbətinə əldə eləmək üçün. Yəni, biri soruşsa ki, necə bilim ki, mən ixlaslıyam? Yəni, ixlas mətlubdursa, yəni mətləb olunan şeydir, necə bilə bilərsən ki, ixlaslısan? Onca sələflər müxtəlif yəni, fikirlər deyiblər. Və ümumiyyətlə, insan bilə bilərmi ki, ixlaslıdır? Yəni, alimə arasında ixtilafdır. Lakin, böyük əlamətləri var, necə deyib alimlər. Deyiblər ki, əgər nəfsivin ağır, nəfsivi ağır olan şey sənə gəlibsə, vəsvəsə edirsə, təklikdə, sən buna qalib gəlirsənsə, artıq bu ixlasın əlamətidir. Misal üçün, deyiblər, gecə namazını qeyd ediblər. Çünki deyiblər, gecə namazı belə bir şeydir ki, yəni, gecə duranda ətrafda adam olmur ki, hətta görsə desən. Və misal, hamı yatıb, yəni sənin qalxıb gedib dəstəmaz almağın, gəlib namaz qılmağın, bu artıq bir növ dəlalət edir ki, sənin ixlas var. Bu dəlalət edir həqiqətən. Və misal üçün, gizlində verilən sədəqə. Yəni, şeytan bəzən vəsvəsə edir həqiqətən, qardaşlar ki, yəni, verdiyin sədəqəni qoy, bilsinlər. Lakin sənin gizlətməyin çox ağırdır. Yəni, çox ağır, ona Yusufiyan sonra deyir ki, bu dünyada mənə ən ağır gələn şey o oldu, ixlas. Necə misal üçün ağır gələ bilər? Misal deyirəm, daim. Qardaşlara ki, yəni aydın olsun, misal üçün sürürsən, maşın sürürsən və qardaşlar oturub arxada gedirsən. Harası? Və yoldan bir naməhrəm qalın keçir və qardaşlardan utanırsan, ayıb daxı. Nə deyərlər sənə? Haramını, harama baxsan. Utanırsan, baxmırsan ona. Və sonra səhərisi gün tək gedəndə naməhrəm qalın keçir, baxırsan ona, təksən axı. Və çölüm arxasınca da baxırsa hələ. Həyat artıq yəni, utanmaq adam yoxdur. Allahdan utanmırsan. Artıq bu dəlalət edir ki, sənin ixlasın zəifdir. Yəni, əsli var, əsli olmasa insan münafiq olur. İxlasın çox zəifdir. Yəni, vurub çıxa bilmir əmələ. İxlasın zəif. Bax, bu anda kim ixlasını ölçmək istəyirsə, belə məqamlarda baxsın öz ixlasına. Ölçülür həqiqətən. Və misal üçün, çünki sən o zaman, sən bilsən ki, Allah Taala baxır sənə, nəzarət edir. Həya eləsən, ən layiq, həyaya layiq ona Allah Taaladır. Həyal etsən, artıq bu dəlavət edirsən, ixlaslısan. Bu da çox çətindir. Misal üçün, hər hansımız birimiz eşidək bunu, eşidirik indi, deyirsən ki, öz-özü və bunu mən eləyərəm, nə var burada? Və görürsən, gəlirsən məqamla üzləşirsən həmin dediyim məqamla, çox çətin olur. Deyirsən ki, həmin an bilirsən ki, doğrudan bu çətinmiş, bunu eləmək olmur. Onun üçün sələflər daim şikayət edirlər bundan ki, ixlasım yoxdur, ixlasım zəifdir, filan. Hətta Şeyxülislam İbn Teymiyyə rahimehullah bir gün gəlib tərifləyirlər üzünə. Deyirlər, sən filan alimsən, sən filan qədər elmin var, məşhur. Sənə edirlər özünə. Rahim Allah deyir ki, baxmayaraq, böyük alimdir, yəni elmdə müəyyən dərəcədə yəni, çatmışdır. Demək olar ki, Allah da hər şey vermişdir ona elmdə. Deyir ki, Allahi deyir, inni iləl ən ucəddidu İsləmi. Allaha and olsun ki, deyir, bugünə qədər İslamımı düzəldirdim, təzəliyirdim. İslam demir imanımı. İslamımı, müsəlmanlığımı təzəliyir. Yəni, mən nə axtarırdım? Mən nə edirdim həyatda, sən gəldin, nəyinədin? Yəni, tərifləməkdən elə bil ki, məni yıxdım. Elə bil, mən bina düzəldirim, sən gəldin, çıxdım. Tərifləmək, yəni insan
baxırsan ki, yəni bütün günü öz İslamını düzəltməyə çalışır. Öz İslamı, imanı yox, İslamını düzəltməyə çalışır. Yəni ona görə yəni, onlar çox yəni riayət edirlər bunu. Yəni həqiqi mənada çox riayət edirlər ki, yəni ixlasları səmimi olsun, yəni sadiq olsunlar. Yoxsa qiyamət günü o ixlas əməl fayda verməyəcək. Və ya məsəl üçün yəni insan mən daim deyirəm qardaşlar, hər birimiz bu dünyada yaşadığımız müddətdə Allah Taala'nın məhəbbətinə nail olmaq üçün yaşamalıyıq. Yəni əgər Allah Taala sevsə səni, artıq qoruyacaq səni bu dünyada. Həmçinin öləndən sonra bərzaxda, həmçinin qiyamət günü. Ona görə Allah Taala sevdiyi insana od toxunmayacaq. Allah Taala sevdiyi insana od toxunmayacaq həqiqi mənada. Zərrə qədər də cəhənnəm əzabı çəkməyəcək. Allah Taala sevdiyi insan, övliyalar, onun dostları cəhənnəm görməyəcək. Allah Taala vəd verib buna. Ona görə insan bunu bilsə, mömin bunu biləndən sonra mütləq və mütləq axtarmalıdır. Ağıllı insan, həqiqi mənada aqil insan baxmalıdır ki, Allah Taala'nın sevgisi hardadır. Allah Taala nədə qoyub bizə sevgisini? Necə edim ki, nail olum onun sevgisinə? Və ən böyükləri, qardaşlar, necə sələflər deyirlər ki, bu iki hədisi əməl eləməkdir. İki hədis var Peyğəmbər sallallahu əleyhi və səlləmdən. O iki hədis həqiqi mənada, yəni sən əməl etsən, əlamətidir ki, Allah Taala səni sevir. Əlamətdir. Yəni biz Əhli Sünnə və Cemaat 100% heç kimə demir ki, Allah Taala falan kəsi sevir. 100% qatən demək olmaz. Lakin böyük ehtimal var, ümid olunur. Onlardan bir iki hədis əməl eləmək. Bir hədisdə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm min husnul islamil mar tarkuhu ma la yani. Müsəlmanın gözəlliyi ona aid olmayan şeyləri tərk eləməkdir. Bu bir hədis. Yəni hədisi hər birimiz bilirik. Lakin müvəffəq edən Allah Taaladır qardaşlar. Kimə ki müvəffəq olunub, müvəffəq olunan odur həqiqi mənada. Lakin baxmayaraq hamımız bilir, əməl edənlər çox azdır. Bax misal üçün deyim sənə müvəffəq sözü. Müvəffəq bilirik ki hər birimiz Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, kim sübh namazından sonra günəş çıxana qədər əməl etsə, daha doğrusu zikr etsə və günəş çıxandan sonra iki rükət namaz qılsa, onun üçün tam həccin və ömrənin savabı olur. Hamı bilir. Lakin müvəffəq olanlar kimlərdir qardaşlar? İllə mərhəmməllah. Nadir. Gir məsciddə sübh vaxtı 200 nəfər adam varsa, cəmaət namazında. Namazdan sonra bax 2 nəfər, 3 nəfər oturar oturmaz. Yəni müvəffəq olanlar azdır qardaş, həqiqi mənada. Yəni 200 nəfərin içərisindən 2 nəfər, 3 nəfər görərsən, görmərsən oturan. Ona görə çox mühümdür. Yəni insan biləndə ki, hamı çox şey bilir. Mən də bilirəm, sən də bilirsən ki, filan əməllər eləmək lazımdır. Lakin müvəffəq olmursa, olmursa. Ona görə ən böyük xətalardandır ki, insan bu dünyada müvəffəqiyyət istəmir Allahdan. Yəni bəzən görürsən, insan öz sağlamlığına, öz sıhhətinə, öz yaşına, cavanlığına arxayın olur. Yəni elə bilir ki, yəni bunluqdur əməl etmək. Sən ne deyil, qardaşlar? Yəni Allah Taala müvəffəq eləməsə sən nail ola bilməyəcəksən. Ona görə daim dua eləmək lazımdır ki, Allahdan istəmək lazımdır ki, müvəffəq eləsin. Baxsan bütün alimlərə, hamısı bu duanı eləyirdi. Allahumma vaffitni limə tuhibbu və tarda. Bunu hamı eləyirdi. Hamısı deyirdi ki, Allahım məni öz razı qaldığım və sevdiyin əməlləri etməyə müvəffəq elə. Bunu hamı eləyirdi, qardaşlar. Amma indi görürsən, müsəlmanlar eləmir zəifliyidir. Amma görürsən, əməl eləmir. Yəni, əməl etməmək səbəb başqa şey yoxdur burada. Çünki əməl etmək sənə Allah Taala etdirirsən. Yəni, sən sübh namazına gəlirsənsə, öz başına gəlmirsən. Sübh namazını səni evdən çıxardan Allah Taaladır. Çünki Allah Taala sənə xeyir istəməsəydi, qıldırardı evdə səni. Yəni, sən namazı evdə qılardın. Sübh namazına gəlməzdin. Çünki Allah Taala buyurur ki, İnnə Qur'an əl-fəcri kənə məşhuda. Fəcr namazı, cəmaat namazı mələkilər tərəfindən müşahidə olunur. Yəni, kim gəlirsə, görür onları. Mələklər görür onları. Müşahidə edir. Sən evdə qılsan, artıq mələklər səni müşahidə edə bilmir. Sən o savabı, böyük savabı əldə edə bilmədin. Ona görə çox mühümdür müvəffəqiyyət istəmək, qardaşlar. Müvəffəqiyyət də xüsusən gecə qalxıb müvəffəqiyyət istəmək ən böyük əldə olması üçün ən böyük şeydir. Yəni, insan gecə qalxır, müvəffəq olursa kimsə, ümumiyyətlə qeyd edim ki, qalxmaq çox çətindir. Həqiqi mənada. Çünki sən qalxır, hətta ki, rükət namaz qılmağın çox çətindir, lakin çox böyük bir şeydir sənin həyatında. Ona görə qardaşlardan biri danışır, deyir, mən adət halını almışdım. Gecə, saat 3-də hər gün qalxıb ağzıma bir şey atmadan yata bilmirdim. Yəni, adət halı alıb insan, olur bu cür insanlar. Qalxır, su içir və ya nə satır ağzına.
3-də gecənin yarısı hər gün. Qardaş deyir Allah subhanallah, yəni cəmaət həsrətindədir, qalxa bilmir. Qalxmısan elə 2 rükət namaz qıl yat. 2 rükət oyanmısan, cəmaət oyanmağın dərdindədir. Deyir vallahi deyir o gündən sonra qalxa bilmədim deyir. O gündən sonra niyyət elədim ki, qalxanda 2 rükət namazı qalxa bilmədim. Hə, yəni insan o gündən sonra oyanmır. Çünki şeytan yəni bilir, yəni şeytan ümumiyyətlə qardaşlar yəni bilir şər hardadır, xeyir hardadır. Yəni vəsvəsələr səni saxlayır. Kimcə qalxır, onunca qalxan insan gəlir ilk növbədə birinci müvəffəqiyyət istəsin Allahdan ki, Allahım müvəffəq elə məni bu gün ərzində səni ibadət etməyə, ümumiyyətlə bir də oyanmağa, xeyir əməllərə. Əgər etməsə təhlükədir. Və dualar da müxtəlif olur qardaşlar. Yəni deyim ki, sizə yəni, dua edən duanın qəbul olunması üçün o dirək qaydalar var əsas, ən mühüm. Həqiqətən elədir. Yəni insan müəyyən şeylər var ki, sən dua etsən, müəyyən etiqadlar daha doğrusu, o etiqadlarla dua etsən, inşallah ki, dua qəbul olur. Böyük ehtimalla. Onlardan bir misal çıxansın. Onca alimlər deyir ki, duada xoşbəxt olan və bədbəxt olan insanlar var. Duada. Yəni, dua edəndə insanlar müxtəlifdir. Bəzisi xoşbəxtdir, bəzisi bədbəxtdir. Xoşbəxt odur ki, dua edən birinci növbədə etiqad edir ki, Allah Taala bunun duasını qəbul etməyə qadirdir. Buna etiqad eləmək. Yəni, misal üçün, bax, kim ki, həccdə olur, Arafa günü. Kim həzrə olub, bilir, minlərlə insanlar qardaşlar, minlərlə müxtəlif ciltləri və dilləri müxtəlif, dil ləhcələri və istəyləri müxtəlif. Lakin bir olan Allahdan istəyirlər, hamısı. Yəni, istəyənlər müxtəlif, istənilən bir olan Allah Taala. Yəni, sənin o anda Ərafada dua etməyin, sən ehtiqat etsən ki, Allah Taala buna qadirdir, bunlar nə isənə, bunların hamısına icabət etməyə qadirdir, bu həqiqi mənə böyük bir şeydir. Həqiqətən böyük şeydir, qardaş, yəni bu yüngül deyil. Buna görə sən mütləq və mütləq ehtiqat etməlisən ki, Allah Taala duaları qəbul etməyə qadirdir. Nə istəsən də, əgər qadirdirsə, 5-6 məsələ istəmirsən, nə qədər var yalvarırsan. Çünki Allah hər şey qadirdir, yəni hamısını verməyə qadirdir sənə. Yəni 5-ini bugün istəyib, 5-ini səhərə saxlamırsan. Bu təhlükədir ona görə. Bu etiqadlı olmaq çox mühüm bir şeydir. Və ikinci misal üçün dua edəndə sevinməlisən ki, Allah təbarəkə və təala səni müvəffəq edib bu duaya. Müvəffəq edib. Buna sevinməlisən. Çünki bəzi insanlar var ki, ümumiyyətlə görürsən həftələrlə dua eləmir. Həftələrlə əl açıb və ya səcdə edəndə Subhana Rabbiyal Ələdən başqa heç nə istəmir Allahdan. Ona görə sən istəsən Ömər rədiyallahu anh sözünü xatırla ki, Ömər rədiyallahu anh deyirdi ki, mən duanın qəbul olunmasının dərdini çəkmirəm. Dua etməyin dərdini çəkirəm. Yəni dua etsən dua qəbul olunacaq. Ona görə dua edəndə mütləq bu hiss gəlməlidir ki, sənə, yəni mən müvəffəq olunmuşam, fərəh hissi olmalıdır səndə ki, Allah Taala məni müvəffəq edib. Və sonra üçüncüsü, yəni bu çox mühüm qardaşlar. Yəni insan duada qəlbinin oyaq olması. Yəni var dil deyir, amma hardasan Allah bilir. Belə insanlar var. Yəni əgər sən qəlbində oyaq olsan dua edəndə, mahiyyətinə baxsan sevinməlisən buna. Çünki əksər insanlar duada qafil olur, qardaşlar. Əksər insanlar, illə mən rahim Allah, Allah da rəhim etdi kəslərdən başqa. Ona Allah da kimə rəhim edir? Onun qəlbinə hudurul qalb, deyir alimlər, qəlbini oyaq edir dua vaxtı. Yəni, dua edəndə yəni, fikri uşaqlarda, orada, burada olmur. Bəzi qardaşlar dua etməyinlə, əlin qaldırmağınla salmağı bir olur. Nəyə görə? Çünki qəlb oyaq deyil, artıq himmə yoxdur dua etməyə. Və bir dəfə deyir, Allah mən bağışla qurtarır. Nəyə görə? Çünki himmə yoxdur. Yəni insan qəlbi oyaq deyil ki, yəni yəni davamiyyətli şəkildə yalvarsın Allaha. Bu olsa səndə, yəni böyük sevinclə, yəni Allaha, yəni sevinməlisən ki, Allah Taala səni müvəffəq edib. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bir səhih hədisdə Allah Taala qafil qəlbdən duanı qəbul etmir. Bu hədisdə. Mas, sari. Yəni nə öyrədir bizə qardaşlar? Qafil qəlbdən duanı qəbul. Hansıdır qafil qəlb? Mən deyəm. Dil deyir, qəlb yoxdur. Yəni, qəlbi xəbəri yoxdur, nə istəyirsən? Mexaniki. Qəlbi xəbəri yoxdur. Dil amma deyir. Yəni, qəlb başqa yerdir. Ona görə bu təhlükədir. Yəni, buna diqqət eləmək lazımdır. Yəni, dua haçan qəbul olur. Və sonra bir məsələni qeyd edirəm. Yəni, dua etməmişdən qabaq bu olsa daha yaxşı olar. Misal, mən daha deyirəm dərslərdə. Dua etməmişdən qabaq Allah Taalanın o miskin bəndələrinə, ehtiyatsız bəndələrinə ihsan eləmək, sədaqə vermək. Bir manat olsa belə.
və baxırsan, axtarırsan, harada da Allah Taalanın miskin bəndəsi. İhsan edirsən ona. Çünki nəyə görə? Çünki sən bunun, Allahın bu bəndəsinə ehsan edirsən və sonra dua edəcəksən axı. Sonra Allahdan ehsan gözləyirsən özünə. Bu, Allahla ədəbdəndir ki, həqiqi mənada Allahla ədəbdir. Yəni, sən ədəblisən Allahla, Allahdan istəməmişdən qabaq onun quluna ehsan edirsən. Ki, bu yandan Allah sana ehsan etsin, duanı qəbul etsin. Bu, çox mühümdür. Yəni, kim bunu etsə və qeyd etdiyim üç məsələni özündə yaşasa, bu üç məsələ qəlblə bağlıdır. Bu, əməllə bağlıdır, birincisi. Əməllə bağlıdır. Və sonra duanı səcdədə etsə, qardaşlar, bu, daha layiqdir qəbul olunmağa. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, qulun Allaha ən yaxın olan vaxtıdır. Yəni, ən yaxın olan vaxtı tərk edib, başqa vaxtlarda istəmək biraz ağla düz gəlmir. Ona görə səcdədə dua etmək daha yaxındır ki, qəbul olsun. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, ən yaxın vaxtı deyirdi ki, odur ki, duanı çoxaldır. Əgər duanı çoxaltsa və üç məsələ qeyd etdim ehtiqadla bağlı. Bunlar olsa, Allah çox böyük ehtimalla ki, dua qəbul olur. Və kim ki, gecələr qalxır adətən. Allah kim ki, qalxır, bəlkə də müşahidə edəyim. Kim ki, qalxır, hudur qalb, mən deyəm məsələ, qəlbi oyaq olur və ehtiqat edir Allah Taala bunu cavab verməyə qadirdir və sevinir də, müvəffəq olunub, hansı üç dənəsini qeyd etdim. Adətən belə insan Allahdan dünyanı istəmir o an ki, Allah Taala üçün nə cəm edib səndə, sən dünya istəməyəcəksən Allah Taala. Allah Taala səndən başqa şeylər istətdir özündən. Allah Taala sən görürsən, dua edirsən ki, deyirsən ki, Allahım, elə şeylər istəyirsən ki, ahirətlə bağlıdır. Bu, Allah Taalanın hikmətidir insana. Yəni, insan gecə qalxır, artıq dünyavi məsələlər istəmir. Amma kim ki, qəlbi oyaq olmadan qalxır və mən deyən şeylər onda olmur, görürsən, dünya istəyir Allahdan. Qəlbi oyaq deyilək, Allah Taala müvəffəq eləmir ona. Ona görə kim ki, qardaşlar, gecə qalxa bilmir, bir növ Allahdan məhrumiyyət içindədir. Nəyə görə? Çünki alimlər deyirlər ki, gecə qalxmaqda böyük faydalar var. Və birincisi odur ki, Allah Taala deyir, o hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, enir dünya səmasına və deyir, istəyən varmı istədiklərini verin, bağışlayan varmı bağışlayın. Və bu fəzilət o andadır. Və o anda hamı qalxmağa layiq deyil. Yəni, sən qalxmırsansa, bir növ hədis sənə yapışmır. Bir növ hədis sənə aid olmur. Hələm sən demə layiq deyilsən ki, istənilib qəbul olunmasına. Və misal üçün, sən layiq deyilsən ki, gecə qalxın. Çünki sən qalxsan, istəsən veriləcək və istiğfar diləsən, bağışlanacaqdın. Allah Taala sən buna layiq deyilsən deyə səni qaldırmır. Yəni, bu qaldırmaq birbaşa Allahın, yəni Allah tərəfindəndir. Birbaşa, yəni burada başqa heç nə yoxdur, qardaşlar. Yəni, kim ki, öz, yəni kim ki, səbəbi budur niqdə axtarırsa, saat vurmadı və ya misal üçün, başqa səbəblərdə axtarırsa, bu, yanlış fikirlər qalmışsın. Yəni, gecə qalxmağa müvəffəq edən Allah Taaladır. Sən ən sağlam insan olsan, ən səhhətin ən yaxşı olsa, cavan olsan, hər şeyin olsa, yenə də Allah Taala istəməsə, sən qalxmayacaqsan. Sən öz vaxtın olmamaqsın. Ona görə kim ki qalxır, bu birbaşa Allah tərəfindən ona olan nemətdir ki, Allah oyadıb ki, istəsin bu. Ona görə Allah Taala deyir ki, alimlər kimə xeyir istəyirsə, onu salih əməllər etmək müvəffəq edir. Və bu salih əməllər ən böyüyüdür, qiyamülleyl. Ona görə sələflər deyirlər ki, xüsusən talibül elm, kim ki elm tələb edir, gecədən iki rükət payı yoxdur, bu talibül elm deyil. Həqiqə mənada. Çünki var sıravi müsəlman, mən daim deyim, var abid, var talibül elm. Yəni biz əslində belə baxanda nə abid kimi abidik, abidlik eləyirik, nə də ki talibül elm kimi talibül elm eləyirik. Ona görə insan əgər abiddirsə, mütləq və mütləq abidlik eləməli və özünə aid olan şeylərə girişməməlidir. Talibül elm isə riayət eləməli qaydalara. Ona görə kim ki, iki rükət gecədən payı yoxdur, alimlər onu talibül elm saymırdılar. Və bu çox mühümdür, qardaşım. Yəni, müvəffəqiyyət istəmək Allahdan. Mən daim deyirəm, qardaşlar, müvəffəqiyyət Allahdandır. Bunu duanı daim eləmək lazımdır. Allahumma vaffiqni limə tuhibbu və tərda. Daim eləmək lazımdır. Eləməsən, müvəffəq olmayacaqsan. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, pis şey görsən, özünü qına, yaxşı şey olsa, Allahdandır. Yəni, pis səninlə yaxşıdırsa Allahdandır. Allahdandırsa, o deməkdir ki, sən ondan istəməlisən bunu ki, müvəffəq eləsin. Bax, Allah Taala mən daim misal çəkirəm. Məkkədə vallahi insanlar var haramın yanında. Bilmək, kim ki, həcdə olub, şahid olublar. Onlar haramın yanında yaşayıblar, böyüyüblər. Hətta elələri var ki, namaz qılmır.
Hətta eləsi var ki, 35-40 yaşı var, mən şəxsən şahid olmuşam, bir dəfə həcc etməyib. Məhləsidir. Məhlədən çıxır, gəlir Kəbəyə. Tavaf eləmir bir dəfə. Yəni, və sən də baxırsan özüvə Azərbaycanda. Harada və hansı şəhərdə, hansı qəsəbədə kimsən, Allah da Allah sənə hidayət verir bu neməti. Yəni, bu qəribə deyilmi, qardaşlar? Yəni, bu Allah tərəfindən deyil, bu Allah tərəfindəndir. Yəni, ona görə Allah da Allah seçir. Yəni, insan var Məkkədə olmanı baxmayana, Kəbədədir evini, yəni, amma sən haradasan, sənə verib. O deməkdir ki, bu yerlə ölçülmür. Bu zəka ilə verilmir, qardaşlar. Yəni, ağıldan verilmir, professor olmalı deyilsən buna, akademik olmalı deyilsən. Misal üçün, adam Peyğəmbər sallallahu əleyhi və səlləm vaxtında olanlar, o əmləri, o ərəblər var idi. Çox savadlı insanlar idilər. Hamısı zəka baxımından şairlər idi hamısı. Hamısı əql cəhətdən inkişaf etmiş. Lakin, görə-görə Peyğəmbəri təbul etmirdilər. Deməli, bu o deməkdir ki, nəyə, kimin əlindədir? Allahın əmrəyə, qardaş. Bu o deməkdir. Yəni, bizə onur gedir bu. Ona görə sən hidayət olunmuşsansa, hardan hara? Deməli, Allah da Allah səni seçib, yəni biganə yaraşmayasan bu hidayətə. Yəni səhlənkar olmayasan ki, Allah da Allah əlindən almasın. Çünki bilirik ki, yəni, nemət belədir, qardaşlar. Allah da verdisə, şükür eləməsən, alacaq səndən bir neçə gündən sonra. Və hidayət neməti də ən böyük nemət olduğu üçün, şükürünü eləməsən, bir gün götürüləcək səndən. Yəni heç kim birdən belə namaza atmıyor, qardaşlar. Belə bir şey eşitmərsən ki, nadir halda olar, filan kəs namaza atdı birdən-birə. Hamısı birinci sünnəni atır, birinci səhlənkə, birinci haramlar edir, birinci günahlar edir. Sonra Allah təala baxır bunun qəlbinə ki, bu layiq deyil və sonradan alır ondan hidayəti və verir hidayəti başqasına. Və valla neçə insanlar olub ki, 40 yaşında və 60 yaşında son anlarında, son dəqiqələrində Allah təala onun qəlbinə salıb, belə də ölüb. Və nə qədər insanlar olub ki, 60 il ibadət edib, sonda başqasını çağırıb ölüb. Allah qorusun hamımızı. Ona görə bu hidayət nimətinə yəni yüngül baxmaq olmaz qardaşlar. Yəni böyük bir şeydir. Və sonra necə alimlər deyir, əgər sabit olmaq istəyirsənsə qardaşlar, mütləq və mütləq bu birinci hədis qeyd etdim, özvə aid olmayan şeyləri tərk eləmək. Bu həqiqi mənada əzəmətlərdir. Ona görə sələflər deyirdilər ki, yəni o danışmaq barəsində onlar necə susardılar. İmam Buxari rahimehullah deyir ki, mən eşidən gündən ki, Allah Taala qeybəti haram edib, o gündən sonra qeybət eləmədim deyir. İmam Buxari rahimehullah qeybəti çox kiçik yaşlarında oxumuşdu bu hədisi. 7-8 yaşlarında əzbərləmişdi. Yəni artıq bu o deməkdir ki, insan ömrü bu qeybət eləmir. Və məsəl üçün sələflər deyirdilər ki, mən biri deyir ki, 20-30 ildir nə danışıram, hamısının cavabını hazırlamışam Allah yanında cavab verməyə. Hamısını hazıram, cavab verir. Yəni, bu adam görə o qədər ehtiyatla danışırdı. Hətta danışdığını, cavabını hazırlamışdı ki, artıq mən buna görə cavab verməyə hazıram aləmlərin Rəbbinin qarşısında. Ona görə onlar yəni susmağa daha çox üstünü verirlər. Susmağa. Həqiqi mənada. Yəni onlar və məruf adında biri deyir ki, Allahın rəzil etdiyi insan o insandır ki, özünə aid olmayan şeylər danışır. Allahın rəzil etdiyi insan, o insandır ki, özünə aid olmayan şeylərə danışır. Və yəni, misal üçün, Həsən Rübasiri deyirdi ki, tabinlərdən olub. Deyirdi ki, insanın, Allahın insandan üz döndərməsinin əlaməti var. Yəni, necə bilmək olar ki, Allah səndən üz döndərib və ya Allah Taala səndən üz döndərməyib. Deyir ki, əgər bir Allahın üz döndərməsinin əlaməti ona aid olmayan şeylərlə məşğul etdirməsidir. Yəni, sən əgər özü aid olmayan şeylərlə məşğul olsan, o deməkdir ki, Allah Taala səndən üz döndərib. Bu çox mühümdür, qardaşlar. Yəni, insan buna da riayət eləməlidir. Yəni, ya xeyir danış, özünə aid olmayan şeylər tərk eləməlidir. İkinci hədis olur ki, və bu da həmin babdandır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın, ya da sussun. Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrədib, ya xeyir danışacaqsan, ya da susacaqsan. Əgər xeyir danışa bilmirsənsə, susmalısan. Ona görə alimlər deyirlər ki, əməldə var mübah, var vacib, var haram. Yəni, ya sən əməl edəndə savab olacaq, ya əməl edəcəksən günah olacaq, ya da əməl var ki, mübahdır. Misal üçün, idman eləmək və misal üçün, yemək. Bunlar mübahdır. Mübah nədir, qardaşlar? Yəni, nə sənin lehivədir, nə lehivədir. Yəni, qiyamət günü gələcəksən ki, çay içmirsən,
idman eləmsən, sənə heç bir şey olmayacaq. Nə də savab da olmayacaq sənə. Bu əməldir. Lakin dildə deyiblər ki, alimlər bu hissəsi yoxdur. O üçüncü hissə var idi, ha. Nə lehivə, nə əleyhivə. Deyiblər ki, subhanallah, bu hissəsi yoxdur. Yəni, o deməkdir. Ya danışdığın lehivə olacaq, ya danışdığın əleyhivə olacaq. Subhanallah. Yəni, bu çox, yəni, dəhşətli bir şeydir. Yəni, dildə mübah hissəsi yoxdur, qardaş. Hətta deyim ki, nə qədəysin, oturaq sənə qədər söhbət edək, qardaş. Yoxdur bu hissə. Danışdığın ya sən lehivə olacaq, ya sənin əleyhivə olacaq. Bu təhlükədir. Amma əməldə elədir ki, mübah əməllər var. Get idman edə səhəri kimi. Çay iç, yat. Yatmaq mübahdır. Nə lehivədir, nə əleyhivə. Dildə mi yoxdur, qardaş? Ona görə buna, yəni sələflər bunu bilirdilər deyə danışmırdılar. Biri deyir, xidmətçisi idi. Nə gün ərzində izlədim, 2-3 cümlədən başqa məndən başqa şeylərə danışmadı, deyir. Yəni, onlar bilirdilər ki, özüncə xeyr danışmasa susmalıdır. Yəni, hədisi əməl edir. Və misal üçün, özə aid olunan şeylər tərk eləmə müsəlmanın gözəlliyindəndir. Ona görə bəzən şeytan, qardaşlar, yəni insana başqa-başqa şeylər, vəsvəsələr salır. Və sonra, mən deyim, yəni ən çox, qardaşlar, elmə və ümumiyyətlə, salih əmələ müvəffəq olunan insan İbn-i Qeyyim deyir. Gözünü haramdan çəkən insandır. Biraz adam fikirləşir ki, əlaqası olmayan söhbətdir. Yəni, gözü harama çəkmək ara, elmləmək ara. Yəni, kitab oxumasan, hətta kitab oxumasan da, nəsə eşitməsən də, Allah Taala deyir, insanın gözünü haramdan çəkməsi ilə ona ilhamla bəzi şeylər öyrədir. Yəni, əməlinin müqabilində deyirlər ki, əl-cəzə o min cinsil əməl. Yəni, sən gözünü haramdan çəkmisən deyə, Allah Taala bu baxımdan, bunun əvəzi olaraq sənin bəsirətini açır və sənə elə şeylər öyrədir ki, ondan qabaq bilmirdin onu, deyir İbn Qeyyim rahimehullah. Yəni, sadəcə harama baxmamaqdır. Yəni, Allah üçün, misal üçün, evdə sən pəncərə açıldı, bir naməhrəm qadın ötdü. Məsələn, baxmasan Allah üçün, örtsən, həmin an öyrədirsən Allah Taala. Həmin an nəsə öyrədir sənə öz elmindən. Allah Taala nəsə öyrədir sənə ilhamla. Və sən İbn Qeyyim deyir ki, təcrübəsi burasındadır ki, deyir ki, ondan qabaq sən o şeyi bilmirdin, deyir. Ondan qabaq. Yəni, baxmamışdan qabaq. Ona görə bu çox dəhşətli şeydir. Və indi mən müşahidə edirəm, qardaşlar, yəni ən ehtiyaclı olan məsələlərdən biri harama baxmaq tərk eləməkdir. Ona görə Allah Taala bu əzalar var, qardaşlar. Əzalar. Onun içərisində ən böyüyü gözdür, qardaşlar. Yəni, insan hətta kör olsa, bütün malını verməyə hazırdır ki, Allah Taala onun gözlərini və qaytarsın, ən böyük nimətdir. Yəni, bu ən böyük niməti Allaha asi olmaq, sərf eləmək lazım deyil, qardaşlar. Yəni, bu gözləri verib Allah Taala sənə, sən onu harama istifadə edirsən. Allahın qəzəbinə düşər olan şeylərə baxırsan. Onun sələflərdən biri baxır, qadına baxır, sonra gözləri kör olur, ömrün axırında. Və sonra görün, nə deyir, qardaşlar? Deyir ki, Allahdan istəyirəm ki, bu kör olmağımı o qadına bir dəfə baxılacağım həyatında. O baxdığıma görə mənim üçün bu dünyada cəza kəffarə eləsin. Bilir, nə deməkdir bu? Dəhşətli şeydir. Yəni, kör olmağını Allahdan istəyir ki, o kəffarə olsun. Kör olmağını, yəni qiyamətdə qoy saxlamasın o haramı. Yəni haramla qiyamətə gəlməz. Elə bu kör olmağın bir qoy ona görə olsun, deyir. Dəhşətli şeydir, həqiqi mənada. Və misal üçün İbn Qeyyim danışır Mədəricü Səlikində bir hekayəni. Deyir, bir tələbə olur şeyxinlə. Şeyx bir də şagirdi. Və şagirdi deyir, bir gün nəsrani oğlan görür, uşaq. Nəsrani uşağa baxır. Uşaq da biraz yəqin gözəl olur. Oğlan baxır ona. Şeyx gəlir, bunu görür. Şeyx gəlir, görür. Şeyx görən zaman gözləri çəkir. Şeyx deyir ki, Allah deyir, bunun əsərini, yəni izini hansansa görəcəksən aqibətini. Və baxdığına görə şəhvətlə. Və şeyx deyir, çıxıb gedir. Və oğlan deyir ki, həmin o tələbə deyir, yəni bu hekayəni İbn Qeyyim gətirir. Deyir ki, gözləyirdim o şeyxin. Dediyini ki, hansansa mənə bir nəsə olacaq buna görə. Və deyir, 20 ildən sonra deyir, yatdım deyir, hafız idi. Hafızdır Quran. 20 ildən sonra yatdım hafiz kimi, duranda deyir, bütün Quran unuduldu mənə. Bütün Quran unuduldu buna. Yəni, bu da deyir ki,
həmin o şeyxin dediyi aqibət idi. Ona görə sələflər qardaşlar, hətta biri deyir ki, rahimallah, hətta qoyunun dişisinə belə baxmazdı. Qoyunun dişisinə belə baxmazdı. Ona görə biri, səhvini mənimsə, tabinlərdən olur. Çıxır bayram namazına çıxır. Qaydanda yoldaşı soruşur ki, nə qədər qadına baxdın? Deyir, vallahi deyir, çıxandan sənin yanına qaydana kimi barmaqlarımın ucuna baxırdım. Barmaqlarımın ucuna baxırdım. Yəni, onlar yəni, bu göz nimətini bilirdilər. Dəyərini ki, Allah Taala nəyə görə verir? Yəni, Allahın verdiyi gözünə harama baxmır. Təhlükəli şeydir. Vallahi, yəni, sələflər buna, yəni, bir misal üçün baxırdı, sonradan nəsə unudanda deyirdi, buna görə unuduldum mənə. Bir ay unuturdu, baxırdı ki, bugün hansı günah eləmişəm, fikirləşirdi ki, bugün nəsə eləmişəm. Ən böyük günah da onlar üçün harama baxmaq idi. Ona görə kim ki, harama baxır, Allah Taala o verdiyi şeyləri alır ondan bir-bir. Sən, sən misal üçün 100 dənə elm, bilgin var idi səndən, aldıq, yəni, baxdıqca alır Allah, baxdıqca alır. Sən xəbərin olmur heç. Bildiyin şeylər hamısı unudulub səndən. Ona görə bunu fikir verməlar. Kim ki, elm tələb edir, belə şeylərə riayət eləmir, Allah da onu müvəffəq eləməyəcək. Çünki Allah da baxır sənin qəlbivə. İlk növbədə baxır sənin qəlbivə. Baxır sənin qəlbində nələr var. Həqiqi mənada qardaşlar. Bax, misal, iblisin qəlbinə baxdı Allah da Allah. İblisin qəlbinə baxdı. Yəni, o iblis səcdə eləməmişdən qabaq. İblisin qəlbinə baxdı ki, bunun qəlbində həsəd var. Kibir var. Təkəbbürlüyü var. Və Adəmi xəlq elədi. Adəmi xəlq edəndən sonra əmr elədi. Nəyə görə? Bu iblisin qəlbindəki üzə çıxsın deyə. Görsün özü də. Sənin qəlbində gör, nələr var sənin qəlbində. Bilirdi Allah Taala. Mələklər hamı elədi, bu eləmədi səcdə. Və çıxdı içindəki üzə və özü də gördü. Və Allah Taala ondan sonra ona əzab yəni qiyamət gününə qədər lənətlədi və əbədiyən cəhənnəmi vəd elədi ona. Və bundan sonra iblis deyə bilərdim ki, haqsız etdin, yarı zülm etdin mənə. Deyə bilməzdi. Çünki haqqın oldu, sən gördün özün. Sən gördün ki, əyilmədin. Sən gördün ki, əmrə boyun qaçırtdın. Ona görə Allah Taala qardaşı bu öyrədir ki, bizə baxır sənin qəlbinə.